İndi isə keçid alırıq hit paradımıza. Həftə ərzində ən çox dinlənən mahnılara. Əziz tamaşaçılar, ən çox sevdiyiniz mahnının adını Lider Maqazin Instagram ünvanımıza yazmağı unutmayın. Ötən həftələrdən fərqli olaraq bu həftə hit paradımızda qonaqla birlikdə olacağıq və həmin qonağı sizə təqdim edirəm. Respublikanın əməkdar artisti Elza Seyidçahan. Elza xanım, sizi də təbrik etmək istəyirəm. Bu gündən etibarən sizin mahnınız hit paradımıza daxil oldu. Məni elə gəlir ki, Elə qısa bir müddətdə titparatın qalibi elə mən olacağam. Tox suyunağlar, dostlar, tanışlar, sensiz. Uçuldu hər kəs, təkvärindən başqa sənsiz. Gözlərimdə də amma yerim boşdur, sensiz. Ən böyük hədiyyəm, tək səni istərəm, sensiz. Əziz xanım, artıq neçə həftədir ki, bizim gözəl sənətçimiz Könül Kərimovanın qızının mahnısı ə, səs çoxluğu ilə Kitbarlarımızda yer alır. Mənim Könül Kərimovaya münasibətim əlbəttə ki, çox gözəldir, çünki Könül Kərimovanın qızı mənim evladlarımla Bilbil adına Musiqi Məktəbində bir illərdə təhsil alıblar. Bununla biz konservatoriyada bir illərdə təhsil almışıq və Könüllə mən yaxınam musiqisinə görə də təbrik edirəm. Ən gözəl balı bəri başdan deyirəm ki, Könül Kərimovaya verirəm. Ömrümə yazılan bu gözəl gün sırayı musiqisi Səradə ən çox dinlənən mahnı Eltonun mahnısıdır. Elton Hüseyn Əliyev. Eşitdiyimə görə sizin duetiniz olmalı idi, amma olmadı. Səbəb inşallah onlar yaxın zamanda Eltonun səsi də mənim çox xoşuma gəlir. Ürəyi, səsi, yumşaq tembrı, böyük ürəyi, nə bilim, vokalı, estradası, muğamı, yaraşığı, qaməti, yəni bir sözlə Elton xoşbəxt insandır ki, Allah ona səhnə üçün müğənniyə xas olan bütün gözəl nemətləri verib. Allah onu qorusun. Gözdə çayını bilsən, sev keçid alırıq digər müğənnimizə. Mən çox sevirəm şəxsən bu xanımı. Kim? Azərbaycan Respublikasının divası Aygun xanım Qasımovanın. Əzi xanım bir də. Hmm. Doluyum mənə qolunuzu. Doluyum. Dolam mənə qolunu. A, mahnı olmadı. Bəli. Buna münasibətiniz. Əsas et ki, <laughs> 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 ki Aygun xanımı hansı mahnısı çıxmayıb ki, hansı mahnısı sevilmir ki, tüm mahallar o mahnın nə mənasını oxuyubsa ümumiyyətlə elimdə bir, bir müğənnilər var ki, onlar e, repertuallarında mahnı oxuyurlarsa o sevilir. Və Aygün xanım da o müğənnilərdəndir. Bizim divamız e, təbrik edirəm, uğurlar arzu edirəm. Və e, Demül artıq 3-cü müğənnidir. Ay Könül, Elton, Aygün. Mən içində də deyirəm ki, ən böyük səsləri onlara verir. <laughs> Hər gözəl biz də dəstək hə, oluruq hə, və divamıza hə, səs gözləyirik. Gel dayan al üzüze Mene biraz nefes ver Dola mene kolunum, dola mene kolunum Kollarına kefes ver Gel dayan al üzüze Mene biraz nefes ver Dola mene kolunum, dola mene kolunum kefes ver keçid alırıq növbəti qonağımıza. Ən çox dinlənən mahnısıdır, klipi də çox sevilir. Baxmayaraq ki, keçən həftədən bizim hit barada daxil olub, artıq demək olar ki, səslərinin çoxluğu ilə öndədir. Nuri və Jane. Nuri səndəci və Jane. Münasibətimiz. Mən ikisinə də çox gözəl münasibətim var. Nuriyə ona görə gözəl münasibətim var ki, Nuri mənim oğlumla bir gündə anadan olub. Biz mənim oğlumun yaşda ondan balacadır, amma iyunun 29-udur. Ona görə onu daha çox istəyirəm. Deyində məni çox istədiyi üçün onu lapcaq istəyirəm. Urdular zədirən bir-birlərinə çox yaraşırlar. Sənət cəmiyyətində bir-birlərini tamamladıkları üçün davam etsinlər. Urdlu layihələr onlardan gözləyirik. Rüzgar. Ən çox səs toplayan mahnı Röyə və Sonerin O konusu mahnısıdır. Təbrik edirəm, uğurlu olsun, səsləri uzaqlardan gəlsin, uğurlu səsləri ım, başqa dövlətlərdən gəlsin. Həzəman biz də sevinək. Mən də əlbəttə uzun illər bundan öncə Röyəyə səssiz mahnısı hədiyyə etmişdim, lakin təki özün istəyi ilə Sənsiz, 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 sənsiz. Sənsiz, sənsiz, sənsiz. Biz də rəyiyamıza uğurlar arzu edirik və Instagram ünvanımızda sizdən səs gözləyirik. Əlbəttə. Dilim yanır səndən bir kəs, nə səylesin. Həqiqətən Zamik öz kəmanı en önde öndə gedənlərdəndir. Hit paradımızda demiyorlar ki, en çok səs toplayanlar sırasındadır. Kaman ayrılıq nəğməsin çaldı. Gecələri nər ay, <laughs> Zamik çox qəşən görür bu mahnını. Necə diyərlər? Əlbəttə ki, bu mahnını mən deyərdim, İlhamə xanımdan yaxşı heç kəs oxunmayıb, oxumayacaqdı. Amma Zamir bunu öz tərzində, öz ıı, başqa bir aranjimanda sevdirə bildi. Bacardı sevdirməyi. O yuruluq nəğməsin çalır. Gecələrin bu çıltısında. Əziz xanım, artıq hitparadın sonuna çatdıq, amma sizə bir sualım var. Bu hitparaddan, bax, yəni adını çəkdiyimiz 10 müğənnidən hansını birinci görmək istərdiniz? Və ya xodda burada olmayanlardan hansını hitparada daxil edərdiniz? Mən e, burada mən birinci dedim, bağışlayın ki, Könül Kərimovun. Niyə görə? Çünki o qızını oxuyub. Və e, o da qızını oxuyub, qızının toy ərəfəsindədir. E, Dədim ki, o birinci olsun hər kəsin qızına Allah toy nəsib etsin. O bu da qızıçı məhmuq olsun. Və istəyərdim burada kimi görüm? Mən istəyərdim ki Nisa Qasımovanı. Onun səsi, onun belə gözəli səsi doğrudan da məni valeh edir. Mən onu dinləyəndə. Gələn həftə Xidvaratda görüşmək ümidi ilə sizlər sağollaşırıq. Hello, Nick.